Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Maçdağı qəsəbəsində Kubcalı yeni həyət evləri satılır. Notariusun arxa hissəsində yerləşir. 2 sotdan inşa olunub. Sənəd həm evin, həm torpağın kubcasıdır. Kürsülü və qoşadaşdır. Evin sol tərəfinə və iki tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Kommunal və kombi xətləri çəkilib. Ətrafı da qeyd etdiyim kimi yaşayışdır. Dəhliz pol laminatdır. Sağda mətbəx yerləşir. Pəncərəsi həyətə baxır, şəbəkə pəncərədir. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri istipoldur. Sağda bir otaq, ikinci yataq otağı və qonaq otağı. Qiymət 80 min manat, sənəd Kubcadır, yerləşmə yeri Sabunçu rayon Naşdağı qəsəbəsidir.